Bu qiymətə Honor 600 seriyasından yaxşı oyun canavarı var. 7000 mAh batareya, Snapdragon 8 Elite prosesoru, hətta alüminium gövdəli super soyutma ilə oyun oynamağı sevənlər üçün Honor 600 seriyası əsl güc mərkəzidir. Cihazların qəlbində sənayenin ən güclü prosesorları döyünür. Honor 600 Pro modeli birbaşa flaqman səviyyəli 3 nanometrli Snapdragon 8 Elite çipseti ilə təchiz olunub. Əvvəlki nəsillə müqayisədə CPU performansı 45%, GPU məhsuldarlığında isə 44% sıçrayış edən bu prosesor PUBG Mobile, Wuthering Waves kimi qrafik cəhətdən ən ağır oyunları maksimum frame tezliyində, yəni FPS-də itki olmadan yağ kimi açır. Standart Honor 600 modeli isə Snapdragon 7 4-cü nəsil prosesor ilə çıxış edir. Bu cihazda CPU-da 27%, qrafik emalda isə 30% artım nümayiş etdirən, həm də gündəlik istifadədə intensiv vəzifələri, eyni zamanda sürətli oyun ehtiyaclarınızı qüsursuz və donmadan qarşılayır. Bütün bu güc nəhəng 7000 mAh batareya ilə birləşdikdə rəqiblərə qalib gəlmək daha asandır.